Ona görə deyir, dua eləyəndə demin, ilahi, mənə pul ver, həccə gedim. Sən nə şöbə olur? Səndən Allahım mərzuqni, həccə beytikəl həram, mənə həcc qismət elə. Nə qədər varr adamlar var bu şəhərdə, Məkkəyə getməyib, Kərbəlaya getməyib, Məşədə də heç getməyib, nə qədər kasıb var ki, qismət olub gedib. Qismət budur, ruzu budur. Mən özüm birinci dəfə həccə gedəndə bir qəpi cibimdə pul yox idi. Bir qəpi, yəni yolda bir su almağa da pulum yox idi. Heç nə də qəpiksiz. Ya belə də yadıma gələn heç nə yox idi. Belə yəqin burada da var elə adamlar. Adam var, pulu çoxdur, o pulun çoxluğu deyil. Ruzu nədir? Həzdir. O həz sənə qismət olsun. Kasıbdır, 5 dəfə Məkkədə olub, varlıdır, bir dəfə Kərbəlanın, Məkkənin, Məşədinin heç bir ziyarətgahın üzünü